Bugün tibbi praktika həkimlərə nə qazandırır? Bu mövzuda danışmaq istəyirəm. Tibbi praktikaya gedən həkimlər ilk öncə fərqli sağlıq sistemləri ilə tanış olurlar. Yəni, müxtəlif ölkələrin sağlamlıq sistemlərini öyrənirlər və onu gəlib, yəni Azərbaycanda tətbiq edə bilirlər. Öz, belə deyək də, müəssisələrini daha da inkişaf etdirmək üçün yeni ideyalar qazanırlar. Yeni müalicə üsullarını öyrənirlər. Yəni, daha müasir texnologiyalar görürlər, daha müasir metodlar görürlər. Və bu da istər-istəməz bilik və bacarıqlarının artırılmasına, yəni inkişafına səbəb olur. Sonra beynəlxalq əlaqələr qururlar. Belə deyək, networking deyək biraz. Getdiyi ölkələrdəki həkimlərlə ünsiyyətdə olurlar, xəstəxanalarla ünsiyyətdə olurlar. Hətta burada məsəl üçün hər hansısa bir xəstəliyin konsuliumunu oradakı həkimlərlə eləyə bilirlər. Mühazirə deyək də, bu daha geniş bir qapı açır onlara. Sonra gələcəkdə əgər başqa ölkədə karyera qurmaq istəyirlərsə, bu da onlar üçün əlçatan bir şeydir ki, gedirlər orada iş mühiti ilə tanış olurlar, orada işləyə bilərlərmi, gələcəkdə özlərini orada görə bilərlərmi, bunu öyrənirlər və özlərini inkişaf etdirirlər həqiqətən. Yəni, siz düşünə bilərsiniz ki, mən sizinlə tamamilə razıyam, artıq neçə illik həkimsiniz, nə ehtiyac var getməyə, amma inanın elə deyil. Hətta Türkiyədə oxuyub gəlmiş uzman həkimlər var ki, bizə müraciət edirlər, başqa oxumadıqları şəhərdə, ölkədə, xəstəxanada gedib praktika keçmək istəyirlər. Çünki bundan həm oxumadıqları, yəni fərqli bir şəhərdə, fərqli bir xəstəxanada iş prosesini öyrənirlər, başqa professorlarla tanış olurlar və belə deyək də, tibb günü-gündən inkişaf edib. Oxuduqları vaxt, bitirdikləri vaxtdan indiyə qədər çox şey dəyişib. O metodları təzədən öyrənmiş olurlar. Yəni yeniliklərlə təzədən tanış olmuş olurlar. Siz də əgər özünüzü bu sahədə inkişaf etdirmək istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Biz həmişə dediyimiz kimi hər zaman xidmətinizdəyik.